Və gecəmizin davamında isə süfrələrimizin bəzəyi Azərbaycan Milli Mətbəxinin, Milli Kulinariyasının şah əsəri olan şah plovumuz təqdim olunur, dəyərli dostlar. Baku Plaza restoranının eksklüziv təqdimatında dəyərli xanımlar və bəylər, bir daha hər birinizə nuş olsun və gecəmizin davamında ruzu bərəkət rəmzi olan şah plovumuz təqdim olunur İsmail bəy və Aytac xanımın şərəfinə. Bravo! Gülü gülşənlər mənsə sar gəlir, saçın ucun görməzlər. Gülü gülşənlər mənsə sar gəlir. Bu sevda nə sevdadır, səni mənə verməzsə. Neynim aman aman, gülüm aman aman, sarı gelir. Bu sevda nə sevdadır, səni mənə verməzsə. Neynim aman aman, gülüm aman aman, sarı gelir. Bravo, eşq olsun. Azərbaycan milli musiqisinin nadir incilərindən olan Sarı Gəlin səslənir, dəyərli dostlar. Abil Əliyev, təşəkkür edirik. Və təbii ki, Baku Plaza restoranının eksklüziv təqdimatında dəyərli aşpazlarımız Elsəvər bəy, Ramin bəy, Ziya qardaşımız var olsun, eşq olsun. Uzunu çoban qaytar, kuzunu sarı gəlir. Ey bu dərənin uzunu çoban qaytar, kuzunu sarı gəlir. Mən ona bir yol görəm, lazı yarım. Arzuman bəy və Ömər bəyin xeyir duası ilə Leylim aman aman, gülüm aman, şah plovumuz təqdim olunsun. Dəyərli valideynlər, gözlər aydın olsun. Yol görəm, nazı yanımın yüzünü. Leylim aman aman, gülüm aman aman aman, sarı gəlir. Bravo, eşq olsun. Arzuman bəy, Ömər bəy, gözləriniz aydın olsun. Həm İsmail bəy, Aytac xanımı ürəkdən təbrik edirik, həm də sizləri. Süfrələriniz hər zaman bol olsun. Çörəyiniz isti, suyunuz sərin olsun. Ən əsası hər birinizə möhkəm can sağlığı arzu edirik. Və gözəl təqdimat Baku Plaza. Bravo! Çoban qaytar quzunu, bu dərənin uzunu çoban qaytar ey quzunu. Mən ona bir yol görəm, nazı yarama üzüm. Leylim aman aman, gülüm aman aman, sarı gelir. Mən ona bir yol görəm, nazı yarama üzüm. Leylim aman aman, gülüm aman aman, sarı gelir. Allah xoşbəxt eləsin. Gün o gün olsun, Allah can arzuma. Hər kəs babasına çalasın. Aman aman aman, bedam aman aman, ay aman, yar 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 yar, aman ey. Var olun, var olun. Azərbaycan mənim elim, Azərbaycan ey mənim dilim. Doğrasalar dilim dilim, ana dilim önəm deyil. Azər dilim çölə deyil, vay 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 aman, aman ey. Tudan kızın vermezsen gözünüm kalsın kuzum, beynim aman aman, gülüm aman aman, sarı gelin. Sağ olun, var olun. Abil Əliyev və Odlar Yurdu Instrumental Ansamblı dəyərli musiqiçilərimizə çox sağ ol deyirik. Eşq olsun sizlərə və bir daha bu reklam deyil, sadəcə içimdən gəlir deyə deyirəm. Baku Plaza, onun rəhbərliyinə, bütün əməkdaşlarına dərin təşəkkürümü bildirirəm. Həqiqətən Azərbaycan milli mətbəxinə, milli mədəniyyətinə bax bu cür dəyər verirsiniz. Bir daha Ziya qardaşım başda olmaqla dəyərli aşpazlarımıza təşəkkür edirik. Elsəvər bəy, Ramin bəy, çox sağ olun, var olun. Artıq bir neçə dəqiqədən sonra bütün masalarımızda dünyanı heyran edən şahplovumuz hər birinizə təqdim olunacaq. Yeyin için nuş edin. Həqiqətən dünyanın ən gözəl ləziz təamları bizdədir. Dünyanın ən unikal yeməkləri bizdədir. Ömər bəy, amma dünyanın ən unikal mədəsi də bizdədir. Çünki bu qədər yeməyi ancaq Azərbaycanlıların mədəsi həzm eləyə bilər. Maşallah, maşallah, sağ ol, ay anar. Və gözəl müğənnimiz Abil Əliyev, gözəl ifalar, həqiqətən Azərbaycan milli musiqisi sarı gəlindən dünyaya möhür qoyub, onu artıq hər kəs bilir. Çox sağ ol ki, bu gözəl ifadə Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. Xudayar qardaşımızın bir gözəl tərzdə bir ifadə eləmək istəyirəm. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalım öz gözəl yurdum, dumanlar başımda duman görüldü, duman görüldü. Keçdi xəyalım gözəl yurdum, dumanlar başımda duman görüldü, duman görüldü. Deyirlər bülbülə sənə yaxşıdır, İnsansınlar nəzər vətən yaxşıdır. Deyirlər bülbülə sənə yaxşıdır, İnsansınlar nəzər vətən yaxşıdır. Vaxit sorma nədən vətən yaxşıdır, adı gələcək öldüm, əndamı görüldü, əndamı görüldü. Vaxit sorma nədən vətən yaxşıdır, adı gələcək öldüm, xəndamı görüldü, xəndamı görüldü. Ay maşallah. Gönüller cəzb edən o xoş mənzərə, artırdı nif kimi şeirə qəzələ. Gönüller cəzb edən o xoş mənzərə, artırdı nif kimi şeirə qəzələ. Çatdıqca mənim xalqım el mənə zərə, təbiətdə mənə heyran görüldü, heyran görüldü. Çatdıqca Azərbaycanım el mənə zərə, təbiətdə mənə heyran görüldü, heyran görüldü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan şundan zərbətə yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan şundan zərbətə yaxşıdır. Ay Xudayar. Bir alqışlar gəlsin, xahiş edirəm. Bir alqışlayalım, bir alqışlayalım Azərbaycanımızı. Teşekkür ederim abi, çok sağ olun. Bax heç sorma nədən vətən yaxşıdır, adı gəlcək çöldür, kəndam görüldü, kəndam görüldü. Xudayar səndə yoxu, vətən yaxşıdır, adı gəlcək çöldür, kəndam görüldü, kəndam görüldü. Bravo, eşq olsun. Abil Əliyev, Odlar Yurdu Instrumental Ansamblı. Təşəkkür edirik Abil, çox sağ ol. Bir daha minnətdarlığımızı bildiririk. Həqiqətən Xudayar təsnifi artıq hər birimizin dillər əzbəridir. Allah rəhmət eləsin. Rəhmətlik Əli Baba Məmmədov elə bil illər öncə bunu hiss edib, bu musiqini yazıb, amma Xudayar qardaşımızın ifasından sonra bu musiqiyə, bu mahnıya Xudayarın ismi verildi və elə bu musiqi səsləndi deyə bir daha zəfər çalan xalqımızı ürəkdən təbrik etmək istəyirəm. Zəfər elə bizim xalqımıza yaraşır, xalqımıza toylu, busatlı günlər yaraşır. İstərdim elə özünüz özünüzü bir gürültülü alqışlarla alqışlayasınız, dəyərli həmvətənlərimiz. Həmişə var olasınız, həmişə xoşbəxt olasınız, həmişə zəfər çalasınız və həmişə bax bu cür toylu busatlı günlərdə olasınız inşallah. Və gözəl adət-ənənələrimiz çoxdur. Gecəmizin davamında isə artıq rekvizitlərdən gördüyünüz kimi İsmail bəy və Aytaç xanımın şərəfinə gözəl bir xına mərasimi hazırlanıb və gecəmizin davamında sizlərin möhtəşəm alqışları ilə bu gecənin səbəbkarları İsmail bəy və Aytaç xanımı bu gözəl məkanımıza bir daha dəvət edək. Çox rica edirik, bir gürültülü alqışlar səsləndirək gecəmizin səbəbkarları İsmail bəy və Aytaç xanım. Alqışlar gəlsin məməzlərim, gürültülü xınamıza başlayırıq. Göllərə sona gəlsin, tellərin yana gəlsin. Kaş ki bütün qızlara cənnətdən xına gəlsin, amin inşallah. Nə gözəl sənə gəlin, gözüm qamaşır gəlin. Sənə xına libası əcəb yaraşır gəlin. Ayranın duzlu olsun, duz tökək duzlu olsun. Gəlin getdiyi evdə belə oğullu qızlı olsun. Amin deyən dillər var olsun, alqışlar gəlsin. Və yol verən məməzlərə. Gecəmizin səbəbkarlarından artıq biri bizimlə bərabərdir, Aytac xanım. Alqışlar edək bəyimizin şərəfinə. İsmail bəy əsl centilmendir. Qızlar, yol verək. Təbii ki, İsmail bəy və Aytac xanımın gözəl gecəsi davam eləyir. Gecəmizin davamında bir daha gözəl cütlüyümüzü ürəkdən təbrik edirik. Xınanız mübarək olsun. Ümumilikdə bir daha sizlərə səadət dolu günlər arzu edirik və bu gözəl mərasimimizi bizim gözəl xanım müğənnimiz Afət xanım idarə eləyəcək. Afət xanımın xına evi artıq Yekaterinburqda elə hər gün buradadırlar demək olar ki, buyursunlar. Mənim əzizlərim, bu gözəl gündə bir daha hər birinizi xoş gördük. Bildiyiniz kimi xına cənnət nemətidir. Xanım Fatimə-i Zəhradan bizlərə yadigar qalmış el adətimizdir. Qızlar, elimizin adətinə görə xınanın önünə alnı açıq çıxmazlar deyiblər. Ona görə də gözəllər gözəli Aytac xanımın duvağını alnına sərmişik və xınamıza başladıq. Mən istəyirəm toy içi xına olduğu üçün əsas elementləri qeyd edək. Ona görə ki, toy içi xınada bildiyiniz kimi əsas konkretliyə üstünlük veririk. İlk öncə istəyirəm dualar edim, siz ucadan amin deyəsiniz. Bugün gəlin köçəm bacım, get, sən xoşbəxt olasan. Amin, ucadan deyin. Taleyini seçəm bacım, get, səni xoşbəxt olasan. Sizi qoşa qarıyasız, sevginizdən yarıyasız, belə körpətel darıyasız. Get, səni xoşbəxt olasan. Gəlin deyər hanı anam, yaxılmayıb hələ xınam. Ay gözəl gəlin, bax bugündən qaynanandır sənin anan. Görüm xına günün, toy günün mübarək olsun. Gəlin deyər hanı atam, qoyunu quzuya qatam. Ay gözəl gəlin, bax bugündən qaynatandır sənin atan. Görüm toy günün, xına günün mübarək olsun. Amin deyən dillər var olsun. Və istəyirəm bu məqamda anaları dəvət edək, bəyimizin, gəlinimizin başı üzərində çörək kəsəcik. Çörəyimiz hazırdır. Yəni ki, qaynanası. Mətanət xanım, o deməkdir ki, gəlinimiz getdiyi ocağa ata evindən ruzu bərəkətin yarısını aparsın, yarısını ata evində saxlasın. Musiqini biraz hazırıq, alqışlar gəlsin, analara bir ruh verək. Bravo. Mən 3, 2, 1 deyəndə var qüvvəmizlə çörəyi böləcək, amma Elvira xanım, sizə balaca bir sekret öyrədim. Bugündən qızımızı ər evinə yola salırıq, ona görə də siz çalışın çörəyin az hissəsini götürün. Razısınız? Amma görək qaynana iki əlli bu çörəyi necə özünə doğru çəkəcək. Alqışlar gəlsin, ucadan alqış gəlsin. 3, 2, 1. Qaynana, qaynana, möhkəm. Bu nədir qaynana? Mən tərsinə demişdim. Eybi yoxdur. Qızlar, xanımlar, Elmira xanım, bugündən onsuz da nə oğlan evi, nə qız evi. Mən düşünürəm ki, elə hər iki tərəf həm oğlan evidir, həm qız evidir. Razısınızsa yenə bir alqış gəlsin. Siz öz balanıza, siz də öz balanıza o çörəkdən bir tikə yedizdirin. İndi subay xanımlar var burada. Subay xanımlar. Nə qədər subay xanım var, ay qızlar. Yaxın gəlin mənə. O xanımlar subaydır. Gəlin bura. Subaysınız. Gəlin görün. İndi güya utanırlar. Siz subaysınız. Vallahi qızlar, əlim elə yüngüldü, əlim elə yüngüldü. Kimin xınasını yaxıramsa, 3 ay keçmir ki, o məclisdə nə qədər subay xanım varsa, ya elçi gəlir, ya nişanlanır, ya da təcili ərə gedir. Özü də toyunda kim oxuyur? Afət. Ucadan de. Afət xanım. Alqış gəlsin. Əlim yüngüldü də, xanımlar bilir. Hazırıq qızlar. Şirinimiz hanı bizim? Qızlar, duvağın küncündən tuturuq ucadan. Biraz ucadan. Hə. Yaxın gəlin, utanmayın qızlar. Tez, tez, tez. Hə, dəstək olun, dəstək olun Aytac xanım. Siz nişanlısınız, hə? Allah xoşbəxt eləsin. Siz gəlin, ağ paltarlı xanım, gəl görüm. Orada da var, subay xanımlar, gəlin görüm. O qız. O qız subay xanımdır, gəl görüm. Qızlar, mən dualar dedikcə, düyünü gəlinimizin başı üzərindən səpdikcə, siz də amin deyəsiniz. Evində çırağın gür yansın, ay gəlin. Qazanın qaynasın, ay gəlin. İndi bəyimiz üçün deyirəm. İsmail bəyimizin belə canı sağ, cibi dolu olsun, amin. Qızlar, o düyüdən hərə bir çimdik, tez götürün. Tez, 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 tez. 1 kilo yox, ay qızlar, bir çimdik, bir çimdik. Hə, qızlar, bu balaca nə edir? Bu balaca da ərə getmək istəyir. Hə, indi bu duvağı verin mənə. Deməli, qaynana hanı? Mama qaynana. Bu düyünü verirəm mamaya, Elmira xanım. Evdəki düyünün gözünə qatırsınız bu düyünü. Qudanı da çağırırsınız. Qarşılıqlı söhbət eləyə-eləyə bir yaxşı aş dəmləyirsiniz. Toydan neçə gün sonra? Sizdə adət neçə gün sonradır? 3 gün ya 7 gün olur da. 3 gün sonra. Və bir gözəl aş qonaqlığı. 2 quda, belə gözəl bir qonaqlıq. İndi gəldik, çatdıq əsas məqama. Xınanı verin mənə. Maşallah. Bu xınanı kim təşkil edib belə hər şeyi, belə bol-bol. Bizim qızımızın zövqünə əhsən. Bir alqış edək. Hər şeyi çox belə zövqlü, çox gözəl, çox yüksək səviyyədə təşkil edib. Çünki bugünkü gəlinimizin də, mənim də, deyəsən mamanın da, hə? Saç makiyaj Babayevsk. Alqışlar gəlsin, nə olar ki? Allah sizi bizə çox görməsin, mənim əziz dostum. İndi bu xınanı kim yaxacaq, ay qızlar? Mən Yekaterinburqda çox toylar, xınalar oxumuşam. Çoxu bilir, çoxu bilir xınanı kim yaxır. Ona görə də xanımlar burada başlayıblar artıq diyetaya. İndi deyəcəm niyə? Xınanı yaxmamaq üçün ki, mənə deməsinlər. Amma kim ərindən quyruq yeyirsə, yumruq yox ha, quyruq yeyirsə, bax o xanımı yaxacaq. İndi bir nəfər oğlan evindən, bir nəfər qız evindən. Sən quyruq yeyənə oxşamırsan bacı. Yoxsa diyetadasan? Yox, yox. Amma maşallah Elmira xanım həyat yoldaşı quyruq yedirdir deyəsən, hə? Düzündür. Bəli. Alqış gəlsin hər iki mamaya da. Təbii ki, zarafatdır. Hər iki gözəl xanımlar. Birini siz seçəcəksiniz, birini siz. Yenə dediyim kimi, amma ərindən yarmış olsun. Elə qoy quyruq yemiş olsun, eybi yoxdur. Dietada olmuş olsa da olar. Düzün de görüm, kişidən yarmısan. Şükür. Yenə alqış gəlsin, maşallah. Adamın ürəyi açılır, belə xəbərləri eşidəndə. Siz qız evi tərəfdən? Adınız nədir? Amrita. Amrita xanım, nə gözəl addır. Birinci dəfə də eşidirəm. Amrita xanım, siz qız evi tərəfdən, siz tərəfdən kim? Özüm. Alqış gəlsin. Ürəkli qaynanadır. Deyir, özümə nə gəlir? Belə, ərimdən də yarmışam deyir, oğlumdan da yarmışam. Düzdür? Onda götürün xınanı. Kişi oradan deyir ki, maşallah deyir. Maşallahı ucadan deyək. Ay maşallah, bravo. İndi siz bəyimizin sol əlinə, siz də gəlinimizin sol əlinə. Maması, niyə sol ələ? Ürəyə yaxındır. Alqışlar gəlsin. Mənim bacım bilir hamısını. Xınamda o qədər iştirak eləyiblər ki. Siz başlayın. Vaxtımız getməmək üçün mən də haqışdalar deyəcəm. Qızlar, haqışda bilən varsa yaxın gəlsin. Utanmaq yox. Buranın xanımları çox utancaqdır. Niyə? Niyə? Yaxın gəlin görüm. Haqışda deyirik də, bayatılar. Gəlin, gəlin, gəlin. Utanmaq yoxdur. Gəlin, Aytac xanımın xınayaqdısını belə şənləndirək. Siz də gəlin, siz də gəlin. Haqışda bilirsən. Maestro, hazırıq ritmə. Mən həm oğlan evi olacağam, hərdən qız evi olacağam. Neyniyim? Hazırıq maestro. Sizdən bir ricam var, qonaqlar. Hamı ucadan mənə kömək eləyib haqışda desin, nə olar ki? Dostlar, Allaha and olsun, 20-ci toydu. Sezon başlayandan oxuyuram, danışıram. İndi baxın da mənə kömək eləyin, səsim Yekaterinburgdan gedəndən sonra sabahki toya da səsim qalsın. Al almağa gəlmişik. Yox, bir dəqiqə, bir dəqiqə. Haqışdanı mənə uyğun deyin də. Al almağa gəlmişik. Şal almağa gəlmişik. Ay oğlan adamları, biz oğlan adamları aparmağa gəlmişik. Al almaq belə olmaz. Şal almaq belə olmaz. Ay oğlan adamları, qız almaq belə olmaz. Yedin oğul qaynana, doğdun oğul qaynana. Oğlunu əlindən aldı, sevin Gülay qaynana. Samavarım qızıldı, 7 yerdən sızıbdı. Mən sevdiyim oğlanın xasiyyəti qızıldı. Uzaqdan fayton gəlir, faytondan xoşum gəlir. Faytonu bir bahanədir, şoferdən xoşum gəlir. Pobeda mabeda bilmirəm, Moskviçə minmirəm. Porsche qapıya gəlməsə, heç yerə mən getmirəm. Yaşlılar, ay yaşlılar, uzaqdan boylaşırlar. Bu məclisin qızları ər üstə dalaşırlar. Yox, yalan dedim. İminli bu məclisin qızları dalaşmır. Hə, əzizinə mərd ola, İnsan görər mərd ola. Kaş ki bütün oğlanlar İsmail kimi mərd ola. Hə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qızlar, bizim gözəllər gözəli Aytaç xanım deyir ki, Afət xanım, sən əlimə düşmüşkən qaynanama ürək sözlərimi mənim adımdan de. Qaynanası, yaxın gəlir sənə sərf eləyən sözlər deyirəm. Mətanət xanım, bizim qızımız deyir ki, görürəm ürəkli qaynanasız. Ona görə Aytaç xanımın ürək sözlərini deyirəm. Qızımız deyir, Afət xanım, qaynanama indidən ürək sözlərimi deyir ki, qaynanam toydan sonra işini bilsin. Qəti qorxusu yoxdur. Alqış gəlsin, necə ürəkli qaynanadır. Bizim qızımız deyir ki, mən gəlmişəm qaynanama, ev süpürəm, çay süzəm. Gəlməmişəm, gündə-gündə ağız büzəm, göz süzəm. Necədir, yaxşıdır? İndi sonrasına fikir ver. Bir aydan sonra gör nə deyir. Mən gəlmişəm, sarı geyəm, sallanam. Gəlməmişəm, köhnə geyəm, aldanam. Mən gəlmişəm, konfet yeyəm, xırtdadam. Gəlməmişəm, qonşuları, qohumları çatdadam, partdadam. Mən gəlmişəm bal ayında, Antalyada, İtaliyada dincələm. Gəlməmişəm, belə, bir dəqiqə, qaynanama belə ev süpürəm, incələm. Necədir? Ürəkli qaynana dedik, qəti qorxusu yoxdur, problemi yoxdur. Düzdürmü? Düzdür. Yenə bir gürultulu alqış gəlsin, nə olar? Ürəkli qaynana. Amma deyirəm, elə yaxşı tapışmısınız. Vallahi. Heç gəlinin xəbəri yox deyim məndən. Gəlin deyir, haçan dedim. Deyirəm, nə yaxşı tapışmısınız, qaynana gəlin. Cavabında bilirsən, qaynana nə deyir? Deyir, ay gəlin, gözüm gəlin, haqqışda. İşlərəm, özüm gəlin. Haqqışda. Neyləsin qaynanası? Haqqışda. Tənbəldir bizim gəlin. Haqqışda. Yox, bir dəqiqə, bir dəqiqə. Bu bayatıdır. Maması, mən əl qabiliyyətini gördüm. Mən tənbəl deyə bilmərəm. Çox qoçaqdır. Həm də çox zövqlüdür. Hansı tərəf? Azərbaycanımızın hansı bölgəsi? Göygöl. Göygöl. Bəh-bəh, səfalı güşə. Qızımızın maşallah olsun zövqünə, əl qabiliyyətinə söz yoxdur. İndi haqışda siz deyəcəksiniz, qızlar, şamları yandırırıq, hazır qoyuruq. Mahnı oradan gəlir. Onu hazırlayana qədər Aytaç xanımın rəfiqələri də ürək sözlərini haqışdalarla deyirlər. Buyurun. De, utanma. Mən kömək eləyəcəm. Başladıq, maestro. Hə, oradan yüksək təpələrdən mahnısı gəlsin. Qızlar, hədiyyə var. Hədiyyəni gətiririk, xanımlar, şamları götürürük. Ovucumuzda tuturuq, şamlar yanır. Ürəyimizdə arzu tuturuq. Deyilənə görə bu zaman tutulan arzular Rəbbimə tez çatır. Ona görə də biraz diqqətli olaq. Arzuları ürəyinizdə tutursunuz. Saat əqrəbi istiqamətində bax belə dövrə vurursunuz. Qızlar, bu işlə məşğul olmayan xanımlardan rica eləyirəm. Hamı öz yerinə çəkilir. Mamalar burada qalır meydanımızın mərkəzində. Buyurun, yüksək-yüksək təpələrdən. Və bəylərdən rica eləyirəm, kimdə spiçka varsa şamları yandırmağa kömək eləyin. Buyurun. Hə, bravo, əsl centilmendir bu bəyimiz. Şamları yandıraq. Siz də hədiyyənizi təqdim edin. Mən bu hədiyyəni, mən bu hədiyyə qaynanamdan qalıb, qaynatamdan qaynanamdan. Bir dəqiq. Bu hədiyyə mənə qaynanamdan qaynatamdan qalıbdır. Mən də arzu eləyirəm ki, bu hədiyyəni bunlar gələcəkdə öz evlatlarına versinlər. Bu bir möhtəşəm hədiyyədir. Alqış edək, nə olar ki? Eşq olsun. Bravo. Mən bayaq istəmədim qaynananı xərcə salım ki, gəlin əlini açmır. Açığı onu etmədim. Amma qaynana görün nə qədər incə düşünüb və özü ürəyində fikirləşib ki, gəlinimə belə bir möhtəşəm canımsız. Allah mübarək eləsin bu gözəl məclisi. İnşallah balamızın toyunda. Qorxmayın, o vaxta qədər də cavan qalacam. İndi yüksək təpələrdən mahnısı gəlir. Müğənni olacaq ha, adı nədir? Nurlan. Mikrofonu istəyirsən? Burada hamı deyəsən. Поздравляем тебя. Nurlan təbrik eləyir bəyimizi, gəlinimizi. Hazırıq qızlar. Biraz meydanı genişləndirək, çəkilişimizə şərait yaradaq. Başlayın. Buyurun, bax belə. Qızlar, belə. Belə, sağ tərəf. Qızlar, saat əqrəbi istiqamətində. Dediyim kimi, ürəyinizdə arzu tutursunuz. Ona görə ki, deyimə görə bu zaman tutulan arzular Rəbbimə tez çatır. Сестра до рождения, поздравляю ее сестру, каждый раз поздравляем, подарки раздаем по кругам. Bir alqış eləyək bu balaya, nə gözəl danışdı. Bravo, eşq olsun. Так, очень красивая, подарю. Bravo, eşq olsun. Kardeşlerim yollarımı bilse de gelse. Alqışlar gəlsin. Bravo. Və xınamızı yaxdıq bəstinə, bəstinə. Xəbər verin düşməninə, dostuna. Belə düşmən baxıb xar olsun, dostlar baxıb şad olsun. Xınanız, toyunuz mübarək, mübarək, mübarək olsun. Hop. Mamalar, gəlin. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Süper. Süper. Hazırıq. Bəyimiz gəliniz meydanın mərkəzinə. Mamalar gəlsin, mamalar. Davul, davul, davul. Deyək gülək biz xınalıq günündə, belə gündən bütün qızlar üçün də xoşbəxt olsun hamının balası, mənim balam da onların içində. Xoşbəxt olsun hamının balası, mənim balam da onların içində. Amin. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Süper. Gözəl xanım. Gözəl, gözəl. Bugün hər kəs balama arzu arzular, mənim də ürəyimdə çox arzu var. Getsən xoşbəxt olasan deyə deyə, əlinə xına yaxır qohum qonşular. Getsən xoşbəxt olasan deyə deyə, əlinə xına yaxır qohum qonşular. Mama gəlsin, mama. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hop. Gözünüz aydın olsun. Gözəl analar. Qızlar, əl-ələ durub yanlı gedirik, yanlı, yanlı. Hə, hazırıq, hazırıq. 3, 2, 1. Ali bəy, Ali Pormehir. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. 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 Ay, alqış gəlsin. İndi mən istəyirəm, bütün toylarda rəqs eləyirik. Oğlum mahnısı, qızım mahnısı. O mahnıların bəstəkarı, ifaçısı Ali Pormehir özü onu, mahnının müəllifi oxusun. Birinci oxusun qızım mahnısını. Ana, bala, siz rəqs eləyin. Sonra da sizin üçün, oğlum. Amma qonaqlardan rica edəcəm. O mahnılar oxunduqca hamı, bax burada alqış eləyirik. Hazırıq, mahnımız gəlsin. Davam edirik. Ali Pormehir, bir alqış gəlsin mənim dəyərli dostumun şərəfinə. Gəlsin mahnımız. Bir daha Allah xoşbəxt eləsin. Xınanız mübarək olsun. Amma hələ xınamız davam eləyir. Bunlar xınanın musiqi hissəsidir. Təbriki, təbii ki. Ondan sonra mənim də bir neçə sürprizim var. Sürpriz mahnılarım var. Gəlsin mahnımız. Bəyimiz İsmail bəy. Buyursun bəy. Oğlum, mahnıya səs ver. Sən dünyaya gelenden toyumu gözləyirdim oğlum. Amma ağlamaq yoxdur. Allah'tan belə bir gün istəyirdim oğlum. Oğlum, oğlum, dünyanın en güzellikleri senin olsun oğlum. Oyna sevinç gözü yaşları gözüme dolsun oğlum. Sizin de oğlunuzdur. Oğlum, mən olsam da olmasam da yadında saxla sözümü. Sen ikinci hayatımsan, sen de görürəm özümü. Bu meclisin beyi sensen, İslam sevgi yağışında. Hissi yaşayışın olsun, ömrün payız kışında. Oğlum, sen dünyaya gelenden toyunu gözləyirdim oğlum. Allah'tan belə bir gün istəyirdim oğlum. Oğlum, oğlum, dünyanın en güzellikleri senin olsun oğlum. Oyna sevinç gözü yaşları gözüme dolsun oğlum. Oğlum. Ali Porber. Allah xoşbəxt eləsin. Kız sənə çox yaraşır, bax gözünə tut əllərini. Səni tapşırıram Tanrıya, sənə də bu gözəl gəlini. Zaman geçər sözlərimə, gah kövrəlib, gah da gülərsən. Özün evladın olanda məni yaxşı düşünərsən. Atalar gəlsin, atalar! Oğlum, sən dünyaya gələndən toyumu gözləyirdim oğlum. Alqış! Allah'tan belə bir gün istəyirdim oğlum. Buyurun. Oğlum, oğlum, dünyanın en güzellikleri senin olsun oğlum. Oyna sevinç gözü yaşları gözüme dolsun oğlum. Oğlum. Bravo! Ben olsam da olmasam da yadında saxla sözümü. Sen ikinci hayatımsan, sen de görürəm özümü. Bu meclisin beyi sensen, İslam sevgi yağışında. İsti yaşayışın olsun, ömrün payız kışında. Oğlum, sen dünyaya gelenden toyunu gözləyirdim oğlum. Allah'tan belə bir gün istəyirdim oğlum. Oğlum, oğlum, bravo! Dünyanın en güzellikleri senin olsun oğlum. Oyna sevinç gözü yaşları gözüme dolsun oğlum. Oğlum. Alqışlar. İndi qız atası, buyurun meydanımızın mərkəzinə. Bəli, bir alqış eləyək. Bəli. Ata, qız. Rəqsə hazırsınız, amma ağlamaq yoxdur, söz verirsiniz. Tə ki, mama acım, sevinç göz yaşlardır, mənim gözəl bacım. Hop! Nə qədər gözəl olubsan, sən bu ağ gəlin donunda. Elə bil bulut giyibsən, koy bir oynayım toyunda. Niye gözlerin doluptu, doyanan gözünü silsin. Budur arzım bu bey oğlan, sen xoşbəxt edebilsin. Koy bir oynayım toyunda kızım, koy bir oynayım toyunda. Koy bir oynayım toyunda kızım, koy bir oynayım toyunda. Ali Pormehir. Uşağın ola bilərsən. Mən səni necə böyütdüm, uşağım ola bilərsən. Qoy bir oynayım toyumda kızım, qoy bir oynayım toyumda. Qoy bir oynayım toyumda kızım, qoy bir oynayım toyumda. Hop! Bravo! Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Ya. Sevinç gözyaşlarıdır. Ya. Ah atan boyuna kurban, yeri bir bakım dalınca, dağ kimi dalındayam ben, canımı ecel alınca. Dağ kimi dalındayam ben, canımı ecel alınca. Koy bir oynayım toyumda kızım, koy bir oynayım toyumda. Koy bir oynayım toyumda kızım, koy bir oynayım toyumda. Koy bir oynayım toyumda kızım, koy bir oynayım toyumda. Koy bir oynayım toyumda kızım, koy bir oynayım toyumda. Alqış, alqış Ali Pormeher. Bunlar hamısı sevinç gözyaşlarıdır. Elə, bizim gözəllər gözəli Aytaç xanım həm də sizə qızdı bugündən. Bayaq qeyd etdim hamısını xınadan. Nə gözəl toy oldu bu toy Afət xanım. Həqiqətən məni çox dillərə dastan olacaq bir toy. Çox gözəl. Gedir hələ, toyumuz hələ qurtarmır. Səhərə qədər buradayıq, 9-da da təyyarəmiz. Biz tələsmirik. Narahatçılıq yoxdur. Təşəkkürlər. Davam eləyək. Deyirəm bir yallı gedək. Hamı yallı modunu alıb, düzdür? Əl-ələ, davul, qara zurna, Abilin dəstəsi. Heç Moskvada belə ansambl yoxdur, Abil. Mən bura gələndə musiqiçi gətirmirəm. Re. Re. Birazdan Ali Formeher də öz yallısı. Hə, Ali Formeher öz repertuarından bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Gözəl bir yallı gətirib. Mən istəyirəm bir, Afət xanım, icazə buyurun ki, mən hədiyyə olaraq bir ekskluziv yallım var. İlk dəfə bu məclisdə sizin üçün ekskluziv olaraq yallı gəlir Ali Pormer. Alqışlar. Hazırıq qızlar. Əl-ələ turuq, ürəklə. Bəli, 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 yallı. Getdi. Oh, oh, heyva. Heyva. Hey. Bravo Babayevski. Balalarımın toyunda. Kızlar, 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 yallı gedin ay kızlar. Kızlar, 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 yallı gedin ay kızlar. Evlensin subaylar, aile kursun yalgızlar. Evlensin subaylar, aile kursun yalgızlar. Kızlar bir eksizce, hoş oynayırlar bey gelin. Komşular, komlar, siz de bu toya gelin. Kızlar, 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 yallı gedin ay 2, evlensin subaylar, aile kursun yalgızlar. Haydi ya! Haydi ya! Belə güzel anlarda gör hayatın nefesi. Belə güzel anlarda gör hayatın nefesi. Davulçuyum ama seslendir davul sesi. Davulçuyum ama seslendir davul sesi. Kızlar, kızlar, kızlar. Hop! Bravo. Haydi. Səs, səs, mahnıya səs. Canlar, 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 yaraşıqlı oğlanlar. Canlar, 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 yaraşıqlı oğlanlar. Rəqs edin, ayaq çırpın, qopsun burada tufanlar. Rəqs edin ayağa çırpın, kopsun burada tufanlar. Dairəvi rəqs üzrə xoş oynayırlar bəy gəlin. Qonşular, qohumlar, sizə bu toya gəlin. Nurlanın toyunda. Kızlar, İnşallah. Gedin ay kızlar, evlensin subaylar, aile kursun ya kızlar. Hop. Vay be. Vay vay vay. Belə güzel anlarda gör hayatın nefesi. Belə güzel anlarda gör hayatın nefesi. Davulçuyum ama seslendir davul sesi. Davulçuyum ama seslendir davul sesi. Hop. Ya. Sağ ol. Hayda. Vay be. Kızlar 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 yallı gidey ay kızlar. Kızlar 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 yallı gidey ay kızlar. Evlensin subaylar aile kursun ya kızlar. Evlensin subaylar aile kursun ya kızlar. Hop. Baba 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 baba. Ha. Ay maşallah. Maşallah. Bravo, bir alqış gəlsin. İndi bir mahnı istəyiblər məndən. Hamı kənara çəkilir. Bəyimiz. Bəyimiz deyir ki, bəyimiz deyir Afət xanım, istəyirəm bu toyda atamla oynayım mən. Razısınızsa bir alqış eləyim. Re çağırgah ver. Ya do çağırgah ver. İstəyirəm bu toyda atamla oynayım mən. Deyim gülüm şənlənim, atamla oynayım mən. İstəyirəm a dostlar, atamla oynayım mən. Deyim gülüm şənlənim, atamla oynayım. Da, da, da. Sən olasın hər yana musiqinin sədası. Xoşbəxt olsun ay Allah Ömər bəyin balası. Sədalasın hər yana musiqinin sədası. Xoşbəxt olsun ay Allah Ömər bəyin balası. İstəyirəm bu toyda atamla oynayım mən. Deyim gülüm şənlənim, atamla oynayım. Eh. Süper. Kız anası olsun. Süper. Bravo. Süper. Ay maşallah. Ha, bir dəqiqə, bir dəqiqə. Ay, təşəkkürlər. Alqışlayaq mı? Qoy xanımı bəy aparıb tezliyi ilə toy eləsin. Qoy xanımı bəy aparıb tezliyi ilə toy eləsin. Səni dəcə mən alaram, mən də bir bəy olaram. Səni dəcə mən alaram, mən də bir bəy olaram. Pulum var, var, var. Pulum var, var, var. Pulum var gələrəm. Bilirəm gələrsən. Belə belə yarımsan, belə belə canımsan. Mən gedərəm oğlana, onun pulu çox olsun. Mən gedərəm oğlana, maşallah, pul da İsmail bəydə. Onun pulu çox olsun, dərdi qəmi az olsun. Onun pulu çox olsun, dərdi qəmi az olsun. Pulum var, var, var. Pulum var, var, var. Pulum var gələrəm. Bilirəm gələrsən. Belə belə yarımsan, belə belə canımsan. Не уходи, жить без тебя я не могу. Сразу тебя я полюбил, замуж иди ты за меня. Посмотри, как я хорош, лучше меня ты не найдешь. Посмотри, как я хорош, лучше меня ты не найдешь. Деньги есть. Что, что? Деньги есть, есть. У тебя много их. Хватит нам на двоих. Деньги есть, выйду я. Ах ты, козочка моя. Купим мы дом, коз заведем, будем купить каждый день. Славно с тобой мы заживем, деньги считать не лень. Станем мы жить, горе не знать, буду в шелках я щеголять. Станем мы жить, горе не знать, буду в шелках я щеголять. Деньги есть. Что, что? Деньги есть, есть. У тебя много их. Хватит нам на двоих. Деньги есть, выйду я. Ах ты, козочка моя. Hə, çox sağ olun. Bir gözəl alqışlar gəlsin və heç kim heç nə dağılmır. İndi Ələddinin təbrikinə qulaq asırıq. Ələddin, gəl o mikrofonu. Я тебя поздравляю, желаю счастья, здоровья, xoşbəxt olasınız. Я был прав, но не сейчас. Разбуди меня огнем, можешь стать, попытаться, можешь поделиться сном. Everyday, перетяги, дышу музыкально зло. Я тону в этой саге, пока дымится нутро. Перебереги мою любовь, перебереги моя душа. Я не перестал любить без слов, хочу любоваться не спеша. Только ты и я, позабыли все других. Только ты и я, скоро подарю круги. Ведь нас можно было вернуть, пока не погасли звезды. И я только познал ту суть, что для тебя мир мой создан. Ведь нас можно было вернуть, пока не погасли звезды. И я только познал ту суть, что для тебя мир мой создан. Ты как виска, я глушу тебя до дна, в моих объятиях до дна. Дай мне огня, дай мне, дай мне, дай мне, дай мне влюбиться в тебя. Этот мир не покорожен, пока в ее глазах свет. С тобой буду осторожен, я отбросил этот бред. Мы весною с тобою, мы встретимся опять. Не спорю, закрою все дни, что виноват. Подержу тебя за руку, чтобы не улетела. Я был честен, детка, знаешь меня, ты все видела. Ведь нас можно было вернуть, пока не погасли звезды. И я только познал ту суть, что для тебя мир мой создан. Ведь нас можно было вернуть, Ələddin, çox sağ ol, ay Ələddin. Qardaş salım, yəni alma ağacının dibinə ərik düşəsi deyil, alma ağacının dibinə alma düşəcək. Allah sizləri var eləsin. Bir! Kızlar kızlar gelen mi, yanağızdan öpen mi? Size nazlı koynunda soğuktan ölen mi? Kızlar kızlar gelen mi, yanağızdan öpen mi? Size nazlı koynunda ben soğuktan ölen mi? Anamı bir hoş eder, kandıran kızlar beni. İnsanı bir hoş eder. Son, 2, 3, 4. Kızlar kızlar gelen mi, yanarsan öpen mi? Siz anasını koynuna, ben soğuktan ölen. Kızlar kızlar gelen mi, yanarsan öpen mi? Siz anasını koynuna, ben soğuktan ölen mi? Allah Allah! Haydi haydi! Kaşların arasından onun kurşunu değdi. Bir avucu vurdu beni, bir avucu yedi beni. Ah dedim ağladı, yarımı bağladı. Eğdi yar boynun eğdi, hançer yarası değil. Allah kerimsin dedi, donun kurşunu değdi. Allah kerimsin dedi, donun kurşunu değdi. Gel gel gümle gel, gel gel gümle gel. Gel gel gümle gel, bölme onun kurşunu. Gel gel gümle gel, gel gümle gel. Gel gel gümle gel, bölme onun kurşunu. Allah Allah! Çəməninə gedəyim əllərinə, kızlar yaylaya gələr, ah çıxayım odalarına. Yaylalar yaylalar, bizim güzel yaylalar, yaylalar yaylalar, bizim güzel yaylalar. Yararda canım beni de al, yaylamın çəməninə. Yaylalar yaylalar, dilo dilo yaylalar, yaylalar yaylalar, bizim güzel yaylalar. Ha ha ha! Elin koyur beline, beylerine yanaşır. Son iki üç dört. Mübarek olsun, mübarek olsun. Toyumuz mübarek, mübarek olsun. Ты моя голубка, ты мой счастливый сон. Ой, ой, моя голубка, ты не ангел мой. Где моя голубка, лечу я сам не свой. Жить без тебя я не могу. Я понял, что с ума сойду. И знаю, что тебя люблю. Стой, ну подожди меня, постой. И буду верен я твой. Жаным, нам будет хорошо с тобой. Ой, моя голубка, безумная влюблен. Тебе моя голубка, ты мой счастливый сон. Ой, ой, моя голубка, ты не ангел мой. Тебе моя голубка, лечу я сам не свой. Rəşad Səbrabadlı. Шоколад, ты играешь, шоколадочки, дочки, чки, да, но играешь, шоколадочки, дочки, чки, да, но не знаешь, шоколадочки, дочки, чки, да, что растаешь, шоколадочки, дочки, чки, да. Beşli, dünya boştu. Coştur, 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 coştur. Hop de doy de oynayalım. Bir yana bir yana zıplayan. Kolbasayla uşaklar hep beraber oynayalım. Oynayalım uşaklar, oynayalım uşaklar. Trabzon olmazsız, Trabzon olmazsız. Aman kızı, Çeçen kızı, sen ağlar giy ben kırmızı. Biz hanım dağların koynuna. Hadi kızım yandan yandan yandan. Korkmayız oldan koldan. Hep anamdan hep baba. Anan seni vermese damdan aklına gel. Hadi gel Erzurum'a gel. Erzurum yaşı güzel. Hadi gel Erzurum'a gel. Erzurum yaşı güzel. Bir dəqiqə. Gəlinimizin Arzu dayısı gəlinimizə hədiyyəni təqdim etsin. Sonra yenə halay davam edəcək. Və buyursun Arzu dayı gözəl gün üçün hədiyyəsi ilə gəlib. Bir də Arzu mənəmi, gözlərin aydın olsun. Bayaqdan Ömər bəyə öz təşəkkürlərimi bildirirəm. Çox sağ olun ki, bax bugün bu gözəl məkanda gözəl tort təşkil elə, toy təşkil elədiniz. Bugün əsl bayramdır, sevgi bayramıdır. Ailənizdən bugün ağ bir göyərcin gəlin köçür. Hər bir ata üçün qız övladı tam bir başqadır. Oğul övladının yeri başqadır, qız övladının yeri başqadır. Tanrı qız övladını bəndəsinə hər zaman rəhməti kimi, bərəkəti kimi göndərir. Və bilirəm ki, siz də Aytaca bağlı bir atasınız. Qız övladından yoxdur həqiqətən, çünki qız övladları atasına çox bağlı olur. İnşallah getdiyi qapıda hər zaman sizin başınızı uca edər. Ailənizin tərbiyəsini tərənnüm edər. Gün o gün olsun, gələn il vaxt, bu vaxt inşallah siz də baba olasınız. Biz də sizi təbrik edək. İnşallah Bakıda öz dostlarınla rəqs eləyərsən. Burada amma inşallah Əbülfəz qardaşımızın dostları səni təbrik eləmək istəyirlər. Bütün dostlar, çox xahiş edirəm, əziz gənclər, biraz tələsin, çox rica edirəm sizlərdən. Çünki zamanımız çox az qalıb. Çox xahiş edirəm. Bravo. Və dostların ricasıyla Lezginka səslənir. Bravo. Ты сегодня нежно смотришь, а потом невинно бросишь. Обвинишь меня во всем, в чем я вовсе не при чем. Все обманом обернется, сердце в клочья разорвется. Ты уйдешь, как все ушли, но такую не нашли. Все обманом обернется, сердце в клочья разорвется. Ты уйдешь, как все все ушли, но такую не нашли. Я хотела бы любить и любимой чьей-то быть, не какой-то женой, грешницею, но святой. Сердце разум побеждаешь и само себя терзаешь. То, чего не суждено, на беду себе нашло. Сердце разум побеждаешь и само себя терзаешь. То, чего не суждено, на беду себе нашло. Жди час роковой, знала ты, что он не твой. Сердце, как тебя спасти, тяжело тебя нести. Ты сегодня нежно просишь, а потом небрежно бросишь. Снова это пережить, о Всевышний, как мне быть? Ты сегодня нежно просишь, а потом небрежно бросишь. Снова это пережить, о Всевышний, как мне быть? Və dostlarımızın sifarişi Şəmkir mahnısı. Ondan sonra inşallah tortumuzu kesirik. Bravo! yazan sana xəzanlar gəlir. Buluddan nəv çəkir, yasamallar. Dönür Gülüstana, yandı xoşdan. Dağların qoynunda qafar bular. Rəbərə yenə sultanlar gəlir. Buluddan nəv çəkir, yasamallar. Dönür Gülüstana, yandı xoşdan. Dağların qoynunda qafar bular. Sənə sultanlar gəlir. Şəmkirsən yurdumun ilki gəzəni, burada qələm çalır təbiət səni. Məndən inciməsin ellər gözəli, bu gözəl torpağa dolanlar gəlir. Kəklik dudağını, kürüm oynadı, xəyalım dolaşır sıradanları. Vurumda keçiririk ömrün yayı, yadıma ya köyrək zamanlar gəlir. Vurumda keçiririk ömrünün yayı, yadıma ya köyrək zamanlar gəlir. Buluddan nəm çəkir yasamalları, dönür Gülüstana yadı xoşları. Dağların qoynunda yapar bunları, səcdənə mələklə sultanlar gəlir. Şəvkirsən yurdumun ilki gəzəli, burada qanım şarı təbiət səni. Məndən inciməsin ellər gözəli, bu gözəl torpağa sonarlar gəlir. Kəhlik turazlıdır, kürün kənarı, xəyalım dolaşır sıra dağları. Morulla keçirdiyim ömrümü yarı, yadıma ən köhnə zamanlar gəlir. Morulla keçirdiyim ömrümü yarı, yadıma ən köhnə zamanlar gəlir. Buluddan nəm çəkir yasamalda, dönür Gülüstana, yaz xoşcanı. Dağların qoynunda qapar bulağı, səcdənə mələklər dumanlar gəlir. Şəmkirsən yurdumun ilki əzəli, burada qələm çalmış təbiət əli. Bizdən inciməsin əllər gözəli, bu gözəl yurduma qonaqlar gəlir. Hə, ritmi. Dağ kimi qüdrətli, qolları qüvvətli, eşqə sədaqətli, hörmətli, izzətli, igiddir, çox mərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar, düşmənə bir dərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Ayva! Aşk olsun Şəmkir, İmişli, hoş geldiniz. Candan əziz canlı, dərdlərə dərmanlı, şirdi həm aslanlı, igid pəhləvanlı, igiddir, çox mərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar, düşmənə bir dərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Dağlar əziz canlı, dərdlərə dərmanlı, igid pəhləvanlı, şirdi həm aslanlı, igiddir, çox mərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar, düşmənə bir dərddir. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Qarabağ Azərbaycandır, ona canımız qurbandır. Türkiyə Azərbaycan, bir ürəkli bir candır. Qarabağ Azərbaycandır. Hop. Seygah. Hə, biraz ritim gelsin, sonra Naxçıvan. Buyursun dəyərli bəyimiz və gəlinimiz tort masasının ətrafına. Və bir alqış səsləndirək dostlar. Çox rica edirik. İsmail bəy və Aytaç xanımın şərəfinə möhtəşəm alqışlar səslənir. Və istərdim bu tort masasının ətrafında əziz İsmail, Allah Teala'dan bir arzuda bulunaq. Qoy inşallah gələn il bu vaxt sizin gözəl bir körpəniz dünyaya gəlsin. Bax onda Ömər əmi ilə Arzuman əmi bundan da möhtəşəm, bundan da gözəl, bundan da dadlı bir tort sifariş etsinlər və hər biriniz ailəcə sevinərək o gözəl tortu kəsəsiz. Və gecəmizin davamında dəyərli bəyimiz və gəlinimiz buyursun, əziz personalımız. Birlikdə bu gözəl tortumuzu kesəcək. Bir daha deyirik, Allah mübarək eləsin. Və birlikdə sayırıq dostlar. 1, 2, 3, bravo! Bir möhtəşəm alqış səsləndirək dostlar. Eşq olsun. Gecəmizin ən gözəl cütlüyü İsmail bəy və Aytaç xanım. Dəyərli valideynlərimizin gözləri aydın olsun. Ay maşallah. Allah bütün sevenleri korusun. Bravo. Eşq olsun. Senin gözlerinde başladı sevgi. Seni gördüğüm o günden yaşadım. Aylar günlere dönüp geçti. Məhəbbət birbirimize bağladı. Ne güzel his, nice güzel bir sözdü. Her an her saniye. Eşq olsun beyimize, gelinimize. Ömer Bey, Mətanət xanımı bəlkə rəqsə dəvət edəsiniz. Buyurun, çox rica edirik. Eşq olsun. Arzuman əmi hardadır? Arzuman bəy, Elmira xanımla buyurun siz də rəqs meydanına, çox xahiş edirəm. Allah bütün sevənlərimizi qorusun. Elmira xanım hardadır? Çox rica edirik, buyurun. Allah bu gözəl cütlüklərimizi qorusun. Eşq olsun dəyərli valideynlərimiz. Ay maşallah. Şad günümüz, özel bir toy günümüz. Bugün bir tarih yazdık. Bravo, eşq olsun. Gecənin ən gözəl cütlükləri Ömər bəy öz xanımı ilə, Arzuman bəy öz xanımı ilə. Ay maşallah. İsmail bəy və Aytaç xanım xoşbəxtlərin xoşbəxti olun. Toy günümüz. Bugün güzel Gəlinimizin dayısı Arzu bəy, onun ailəsi burada iştirak edir. Özü burada iştirak etməsə də hədiyyələrimiz var. Gəlinimizə hədiyyələrimiz təqdim olunsun və musiqiçilərimiz artıq buradadır. Gecəmizin artıq sonuna yaxınlaşırıq. Yavaş-yavaş istərdim ki, gecəmizin ən son dəqiqələrini hamılıqla bir yerdə rəqs edək. Çünki burada həmişə sona qalanlar o qaymaqlar olur da, o ailəni daha çox istəyən insanlar olur. Və istərdim sonda hamımız bir yerdə, böyük bir ailə şəklində gözəl rəqslər edək və bir daha bəyimizi, gəlinimizi öz gözəl rəqslərimizlə təbrik edək. Vuruldu gözüm o qara gözlerine, aldandı dilim o şirin sözlerine. Hücreden uzun geceler ağlamışam, saf eşkimizi koruyup saklamışam. Kardeş olsana üzülme nefesler, yüreğim doldu məhəbbət, məhəbbət, məhəbbət. Yaraşır ya güzel. Kardeşim saadet ayırır ayırır bizi. Kardeş saadet ayırır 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 bizi kısmet. Yüreğimde yüreğim məhəbbət məhəbbət yaraşır ya kısmet. Senin adın nedir ay güzel? Senin adına kurban olum. Dayan söyleyeyim sana güzel. Koyma beni büyükten solum. Ay kız geçme bizim məhleden. Hanım akıl bu sene heyran. Bak onun güzellerime ben sana bir söz alan olur. Dünya, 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 dünya senindi güzel, halen senindi. Sevgi bir baldı güzel, olan senin. Güzel senindi güzel, güzel senindi. Allah bir yüreğim var, olan senin. Ay bir yaz akşamı, yandırdım şamı. Neçə vaxtı gözlərəm səni. Bir yaz akşamı, yandırdım şamı. Neçə vaxtı gözlərəm səni. Üzü qansız qalım, könlümə yol salım. Sənin xatirələrin bir ömürlə qalır. Sarmasın işlərdə, sılsın bir dəfə. Sənin xatirələrin ürəyimdə qalır. Ürəyim cup cup döyünür hər dəfə. Sənin şəklini divarda görəndə, qapını tuk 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 kimsə döyəndə. Gedirəm açmağa, bəlkə gəldin deyə. Ürəyim tuk tuk döyünür hər dəfə. Sənin şəklini divarda görəndə, qapını tuk tuk kimsə döyəndə. Gedirəm açmağa, bəlkə gəldin deyə, bəlkə gəldin deyə. Bravo maşallah. Ey bey soyunda oynasa deyirlər ki olar. Adam eləməzsə musiqidən zövq alar. Bey toyunda oynasa deyirlər ki olar. Adam eləməzsə musiqidən zövq alar. Ay günüdür əl salı, yaxşı yaxşı əl salı. Oğlan igid qız qəşəng, hamı desin ürəkdən hey. Gözün aydın bey atansın, payımı Oğlan qıza naz eylə, naz eyləsin söz eylə. Hər nə etsə düzünə, gözləməsin neyləsin. Hər nə etsə düzünə, gözləməsin neyləsin. Gözləməsin, gözləməsin neyləsin. Gözləməsin, gözləməsin neyləsin. Gözləməsin, gözləməsin neyləsin. Gözləməsin, gözləməsin neyləsin. Sağ ol ay sağ ol. Ay köküz dağını dağın içəni bildim. Salxımı salçanın içəni bildim. Bu dağda yarpağın içəni bildim. O yaşıl ağacın altı bizimdir. Yaşıl ağacın altı bizimdir. Bizimdir, sənindir, bəyindir, İsmail'indir. O yaşıl ağacın altı bizimdir. Yaşıl ağacın altı bizimdir. Gülüm gel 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 barışa, yanım gel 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 barışa. Gülüm gel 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 barışa, yanım gel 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 barışa. Ay sana yaktım düzen, göyerdi çıktı yüzen. Şükür sana ay Allah, yar dönü baktı bize. Bana yaktım düzen, göyerdi çıktı yüzen. Şükür sana ilahi, yar dönü baktı bize. Azizinem boyuna, oyna bakın boyuna. Gün o gün olsun biz gene subayların toyu. Azizinem boyuna, oyna bakın boyuna. Gün o gün olsun biz gene subayların toyuna. Oyna balon gül deste, oyna güzel gül deste. Gel çıkan çemen iste, gülden deste deste. Oyna balon gül deste, oyna güzel gül deste. Gel çıkan çemen iste, gülden deste deste. Bravo beyimize geldi bize. Atan analara eşli olsun. Allah hoşbəxt eləsin. Ay nasıl видел я твои глаза, глаза горели, словно бирюза. С первого взгляда влюбился я, околдовала меня твоя красота. Яна, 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 я люблю тебя. Яна, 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 ты душа моя. Если будет грустно, позвони меня. Яна, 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 ты любовь моя. İlk defa sahilde gördüm onu ben. Bildi bir işitme geçti kalbimden. İlk defa sahilde gördüm onu ben. Bildi bir işitme geçti kalbimden. O denize baktı nerede yola. O denize baktı nerede yola. Bilmek istedim yine bilmedim. Yine bilmedim neyleyim bilmedim. Bilmek istedim, yine bilmedim, yine bilmedim, neyleyim, bilmedim. Nasılsan qaynana, qaynana, ha qaynana, qaynana. Gəlin qaynana yanına, ey çəllərin dana yanına. Qaynananın şirinər gəlinlə yarı yanına. Ha qaynana, qaynana, girib aldı qaynana. Ha qaynana, qaynana, oyna oyna qaynana. Maşallah, bravo. Dilim aldı qaynana, dediğin oldu qaynana. Dilim aldı qaynana, dediğin oldu qaynana. Gəlin səni seviyor, oyna oyna qaynana, oyna oyna qaynana. Ay soyudur qardaşının, odu sazı başının. Nə gözəl gündür bugün, atır subaylı daş. Toydur İsmail bəyin, odu tacı başının. Nə gözəl gündür bugün, atır subaylı daşını. Hər yana sən saldı bu toy, ürəklərdə qaldı bu toy. Bərdiyə, Azərbaycana saz salıb toy, ürəklərdə qaldı bu toy. Toyudur qardaşının, adı tacı başının. Nə gözəl gündür bugün, atır subaylı daş. Toyudur qardaşının, adı tacı başının. Nə gözəl gündür bugün, atır subaylı daşını. Ah, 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 ah. Sevgili yanımı gözlerim, alıp canımı neyleyim. Aşıkım sənə dilbərim, Məcnun olub Leylim. Aşıkım sənə dilbərim, Məcnun olub sən delim. Gülüm gül, gülüm gül, gülüm ey gül. Canım gül, yanım gül, yanım ey. Gülüm gülüm gülüm, mənim canım gülüm. Gülüm gülüm gülüm, mənim canım gülüm. Polkovnik Fazil müəllim, sizlərə eşq olsun, buyurun. Nə sətirlər yazdım, nə misralardır. Nə sətirlər yazdım, nə misralardır. Sənə bu şeiri yazdım, sənə bu şeiri yazdım. Nofər, nofər. Almayalım benim, gülşen olanım benim, güzellere çaz kızım, ay benim ay çaz kızım. Almayalım benim, gülşen olanım benim, güzellere çaz, ay benim ay sel kızım. Dur yanıma gaz kızım, ay benim güzel kızım, ay benim sona kızım. Apardın sevincimi sen, bize niye gelmirsen? Gecemizin sonunda bir daha insan ruhunu riqqətə gətirən, dünyanın en həzin, en ürkək sədası, vağzalı sədası səslənsin İsmail Bey və Aytaç xanımın şərəfinə. Allah mübarək eləsin. Qoşa qarısınlar. Və inşallah bu gözəl cütlüyümüzün oğlan toyunda bundan da möhtəşəm, bundan da gözəl bir toy büsat qurulsun. Bir daha deyirik, Allah mübarək eləsin. Bütün subaylarımıza toy qismət olsun inşallah. Bravo. Xoş getdiniz. Gecəniz xeyrə qalsın.